terk etse de bizi uzak, geçmiş devran, kalbimizde yaşayacak zaman zaman. Saçı beyaz, alnı kırış neneler tek, o bizimle hayallarda görüşecek. Çünkü sen bir heyvan ırmağa gelen
öz gözəl göyçək, su sonası kimi qızımı orada kişiyə ərə vermərəm. Nə bax, mən səni qoca kişiyə ərə verdim? Gedmərəm! Ha, gedmə! Bax, qız mənimdir, özüm bilmən. İstərəm, qocaya vermək istərəm cavana. Bəli, bəli. Razısan mı kızım? Mən nə deyirəm ki, mənim borcum ata sözünə qulaq asmaq. Ay, nə qildi kızım? Ay, gözəl kızım! Mən elə dəndən bilirim ki, sən atanın sözündən çıxmazsan, ona görə də kişiyə söz vermişəm. O kişi buyur bura gələcək. Gözümüzdə yeri var, ana. Səni görmək istəyəcək. Mən sənə izin verirəm, kızım. Gel, o kişi ilə görüş. Görüş, həm də danış. Danış, amma qorxma. Sənin başın batsın. Yəni, sən bu qədər idbar sanki ya, adam səni görəndə qorxa da bilir. Ay, ay, dedim, yuvarsın bunu. Həmin, avala sən. Ay, kız, gəl, danışma. Anlıyor, kendin balası. Sen söz ver. Kulluksu sen, otur, kulluksu yerinde be. Sen danışırsan, danış. Ben de danışam. Sen danışma sana. Kişi geldi, kişi geldi. Kişi geldi, kişi geldi. Kişi geldi, kişi geldi. Kızım mənə verirsən, yağ vermiş.
Ay, sen gidip özgəsin ana. Yerim olmasın bu. Nəfər? Məşədi, mən öz sözümün üstündə duram adama. Amma sən də gərək qabaqçadan bir bağlıca tədarik görəsən, hə? Yox, tədariki deyirəm. Bax, da göründü. Nə? Yaxşı, dünən verdim. Yox, dünənki heçlə, dünən indi də. Allah, kim mahvəs eləyər? Aşı, 1000 naqtı. Aşı, buna bir ambar da toy xərci var. Elə naqtı deyir, deyir, nə qədəmə? Elədi, Məşədi, elədi. Hər ya, sən bir qədər cavan olsaydın, bu iş sən üçün tamam, tamam. Ucuz başa gələrdi, amma neyək əşi, qoca sana. Əşi, mən nə qədər qoca olsam da 1000 buğumurma cavanadır. Sən nə fikir edin? Qoca, qoca. 1000 buğumurma cavanadır. Yaxşı, ala, 1500, qalanını da gəlib sonra apararsın. Ha, olar, olar. Nə oldu, mən istəyirəm qızı görəm. Onunla danışam. Ona baxan. Ne deyirsin? Hiç sözüm yoktur. Sen pulu ver. Ben de gelip kızı çağırıp gelsin. Çağır. Bu saat çağır. Çağır gelsin. Çağır hep çağır. Çağır. Zarafattır. Bir etey pulu ver. Bakmayayım ki ya. Bu mal ne canım. Değerdir diyeyim. Ya değmez. Mənim üçün əsas olan odur ki, mənə layiq adam. Bəl, mənim artıq təməyim yox. Yoxsa mən deyərəm ki, o olmasın, bu olsun. Qaşı, mən indi o papağı nə tutum? Papağı, kim qız da məndən düşməsin? Qızın da məndən xoşu gəlsin. Deməsin, qoşasın. Nətən? Aha, belə qoyacaq. Belə. Yo, onlar qız məndən qorxar. Dəqiq qorxar, elədilər Bakı qorxusu ya. Belə qoyacaq, belə. Onda da məndən ölkə, ölkə dəqiq ölkə. Elə bilər Qarabağın pambıq bəylərindən. Nə tər qoydum mən bunu indi? Belə qoyaram, yaxşı. Aha, taxtım, belə qoyacaq. Belə də qoysam, xalis gəncə bulmaq açıq. Nəzir qoyum? Aha, belə qoysam. Bak, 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 bak. Şamakı dolusu yaptı. Şamakı dolusu. Bunu mən necə qoyum? Mən bunu nəzir qoyum? Aha! Yeah.
mənim. Doktor Stella. Sənin saçın belə qaradı. Sən də mənim kimi həna olursan. Qoca almamışıq. Aaa! Ona görə də həna qoymur. Mən qocalmışam belə. Bəyəm mənim saçma qarı. Bəyəm mənim saqqalıma qarı. Mən saqqalıma... Həna qoydum qoymadım. Həmişə qapqara şəbəşim. Bəli, Tarixin Adı kitabın yarısına qədər olmuşdur. Maşallah. Buna görə mənim hikmət elmindən xeyir. Maşallah. Mən sizə bir söz deyəcəm. Maşallah. İnsanın zahiri nə qədər çirkin olsa, bəli, batini bir o qədər nə olar? Göçək olar. Nə bəndiyələr batdı, nə bəndiyələr batdı. Bir də misal var, deyənlər o olmasın, bu olsun. Deyirəm, yəni, cavanlıq olmasın, pul olsun. Pul! Pul elə bir şeydir ki. Pul elə bir şeydir. Qocanı cavan elə. Pulsuz, pul elə. Cavanı da qaytan qoca elə. Pul! Üçlü bağımda gəzəsən, kimdir bu? Bir de gören kim? Kim? Aman bizim bu meşri.
öldürmüşəm. Allahdan olan gülləm boşa çıxın. Sağ ol, Məşədi. Sağ ol, Allah. Şişə adam. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sağ ol, da. Sağ ol. Ne göz dəxli var sana ula? Dəxli var et. Birkaç kəlmə söz ifadəsində Əşhədə ihtiyacım var. Sən də qırılda gülənə qırılda. Əfəndilər, sükut ediyorsunuz. Acaba izin vermiyorsunuz? Bula kadar yok vas. Bula kadar yok. Efendiler, bir de cevap vermeyecek olsanız, bugün hem sükutunuzu kendim için büyük bir hakaret eder ederim. Bekliyorum efendiler. Большое спасибо. Rüstem Bey, benlerini takdir etmek fikriniz var mısa? Ne için onu öz kendi halinize icra ediyorsunuz? Başka bir yerde icra etmek kabil değildir mi? Bah! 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 Çok! Çok lazım! Çok! Canım! Siz anlamıyor musunuz ki ben ne söylüyorum? Hakaret mi bu? Aa! Öyleyse ben burada oturmam! Aybolan! Ben seherden düz 10 dakikadır ki sizlerden söz söylemek için izin isteyelim! Ama siz cevap vermişsiniz! Yarın ben bunu gazette yazarım! Ya galiz danışırsan ki! Bir tane cümle başa düşmüyorum! Söz başa düşmüyorum! Ben uzun tarih nadiri düz yarısına kadar okurum! Ben bir tane söz başa düşmüyorum! Bu bir sabahlar her zaman başa düşmüyorum! Yapmıyorum! Sapmıyorum! İndi mən hambal ilə qaldı
onlardan deyiləm. Gedib bu saat bütün qoçuları bura yığacaqa. Ey yurtumdan oyranın parışlarını nəzirsizdir, parışlarını nəzirsizdir. Bacağı bitirdim. Sen de bir daha fazla böyle. Tanım için geldim. Sen kalmıştın. Birce ben soymayacağım.
başladı. Eşittim bizim çanağımız var. Həzərat! Gəlin bu məsələni müzakirəyə qoyaq. Qoyaq, qoyaq. Axı, belə iş olmaz ki, Rüstəm Bey. Olmaz. Axı, bu kişi də yazıqdır. Yazıqdır. Malı gedir. Gedir. Pulu gedir. Gedir. Üzünə bir avru. Avru. Bu saat Rüstəm Bey çağıraq bura. Çağır. Ondan siriyot danışaq. Kəssin mənə! Kəssin! Başqa məsələ! Oh!